Axşamınız xeyir olsun mənim əzizlərim. Bilirsiniz ki, son vaxtlar mənim jurnalist Səidə xanım Bəkir qızı ilə aramızda xoşa gəlməyən söz söhbətlər baş verib. Və mən düşünürəm ki, biz hər ikimiz xanımıq. Bilirsiniz, açığı mənim bu necə deyim, belə bir qalmaqalın içində olmağa mənim ehtiyacım yox idi. Bir də ki, mən məsələnin bu yerə gəlib çıxacağını heç gözləməzdim. Səidə xanım mənim haqqımda və yaxud mənim sənətimin haqqında hansısa bir fikir, tənqidi bir yanaşma olsaydı, mən Səidə xanıma heç bir cavab verməyəcəkdim. Çünki mən tənqidlərə açığam. Amma həyat yoldaşımın haqqında səsləndirdiyi fikirlər, alçaldıcı sözlər məni özümdən çıxartdı. Mən öz əsəblərimi cilovlaya bilmədim. Əsəbləşərək Səidə xanıma cavab verdim. Sonradan inanırsınız, həmin videoları izlədim. Yəni Allah şahidim olsun. Yəni Allah şahidim olsun. Heç bir şeydə mən yalan demirəm və nə varsa da onu deyirəm. Sonradan mən o videoları izlədim və baxanda gördüm ki, əsəbli olaraq mən fikirlərimi düzgün ifadə etməmişəm və bəzi sözləri düzgün seçməmişəm. Demək olar ki, mən düzgün danışmamışam. Mən bu videonu kiməsə görə və yaxudsa hansı məqsədlə çəkmirəm. Yəni Allah buna şahiddir. Ətrafımda insanlar oturub, onlar da buna şahiddirlər. Sadəcə düzgün başa düşülməyimi istəyirəm. Mən onun atasının vəfat etdiyini də bilmirdim. Mən heç kimin ölüsünə, necə deyim, heç kimin ölüsünə əl uzatmaram, dil uzatmaram və hər bir insanın ölüsünə hörmətlə yanaşıram. Səidə xanımın atasına da Allahdan qəni-qəni rəhmət diləyirəm və anasının əllərindən, gözlərindən öpürəm. Və düşünürəm ki, o da xanımdır. Necə ki, onun paylaşdığı video mənim ailəmdə, yaxınlarımın yanında belə pis təsir elədi və yəni yaxşı qarşılanmadı da. Mən düşünürəm ki, bilirsiniz nətər, mənim də dediyim sözlər istər-istəməz Səidə xanımın da yaxınlarının və yaxud ailəsinin yanında necə deyim, xoş təsir etməyibdi. Və bir qadın olaraq mən bunu özümə borc bilirəm və Səidə xanımından üzrxahlıq etməyi istəyirəm. Mən qarşı durma yox və birlikdə bərabər oturub qarşılıqlı anlaşmanın tərəfdarıyam və yenə də demək istəyirəm ki, Səidə xanım yəni üzrxahlıq edirəm və düşünürəm ki, Səidə xanım da bunu qəbul edəcək və biz ikimiz də xanım olaraq bir necə deyim, görüşəcəyik və söhbət edib bütün söz söhbətlərə son qoyacağıq və istəyirəm ki, bizim aramızda qarşılıqlı bir mehribanlıq körpüsü yaransın. Bu söz söhbətlərə son qoyaq və yenə də buradan Səidə xanımı öpürəm və bağrıma basıram və düşünürəm ki, hər şey yaxşı olacaqdır. Sağ olun, gecəniz xeyrə qalsın.